Salam, 190 manatla işıq, qaz, kredit, internet, su, telefon, kontur, zibil pulu ödəməli olan və ailə üzvlərini dolandırmağa məhkum buraxılan Azərbaycan xalqı. Salamatsınızmı? Bilmirəm. Ancaq durumunuzdan halıyam. Elə halı olduğu qədər də, həm də halsızam. Yaxın əyləşin, sizə cübbultulu xəbərlərimiz var. Beləliklə, bu meyran verilişi yenidən ekranlara qayıtdı. Artıq hər həftə bu merankda ranklı və ranksız oligarxlarımızın, məmurlarımızın hoqqaları ilə tanış olacaqsınız. Gəlin görək bu merank bugün sizlərə nələr təqdim edəcək. Studiyada Arzu Sayadoğludur. Kanal 13-ün efirində bu merank verilişini izləyirsiniz. Dəyərli seyircilər, sizdən önəmli bir xahişim olacaq ki, verilişimizi mütləq və mütləq sonuna can izləyin. İkinci istəyimiz isə videonu elə bu anda bəyənib, xalqdan daşınan milyonlara qarşı fikirlərinizi yazın ki, video YouTube alqoritmləri tərəfindən daha çox insana önərilsin və digər vətəndaşlarımız da daşınan milyonlardan öz taleyindən halı olsun. Gerçəkləri eşitmək hər kəsin haqqıdır. Bu meyran verilişimizə gəlincə isə öncəliklə kiçik bir izah verim ki, bu meyran sözü cingildəmək və uğultu anlamına gəlir. Digər tərəfdən Avstraliya yerliləri olan Aborigenlər, keçmiş Misirlilər, Avropalılar və bəzi Hind qəbilələri tərəfindən ov silahı olaraq istifadə edilən yastı, ucu sivrək və iti olan əyri bir zopadır bumerang. Bizim isə silahımız kəsərli sözlərimizdir. Bu dəfə bumerangın bum-bumunu öz milyonları ilə silkələyən və 2005-ci ildən deputatlıq kürsüsündən emməyən mandatoloq Ülvi Quliyev və onun oğlu olacaq. Adam 2025-ci ilə dək 20 ili tamamlanacaq ki, deputat kimi mandatoloqluğunu davam etdirəcək. Elə-belə rəqəm deyil, bir igidin ömrüdür 20 il. Gəlin, görün ki, Ülvi Quliyev icarədəri olduğu mandatını xalqa deyil, öz milyonlarını, mülklərini artırmağa sərf etməklə israf edir. Deputatxanada, daha doğrusu vəkilxanada vəkilsiz xalqın mı, yoxsa hökumətin mi vəkil olmağa çalışır, o ayrı bir söhbətin mövzusudur. Necə deyərlər, əkil bəkil quş idi, Londona qonmuş idi. Qeyd edim ki, Karate Do Federasiyasının prezidentinin musiqi dili ilə desək, resi, misi, fası, solu, liyası, sisi yaxşı gəlmir. Əslində, gerçək sol olsaydı, bəlkə də xalqa bir xidməti dəyərdi, ancaq siyasi sol olmasa da, hüququn qarşısında mövsümlə solacağı gün kimi aydındır. Milyonlarla bahalı əmlaklarına görə danlanmayan 7-ci dan qara kəmər sahibi olan qarateist, elə həm də parateist Ülvi Quliyev ümidvarıq ki, böyük pullar hesabına aldığı mülklər səbəbindən danlanmayacaq. Bu meyran verilişini izləyirsiniz. Hollywood filmlərində yaşanan fırıldaqları Azərbaycanda kabinetdə əyləşənlər xalqın başına gətirir. Məlum oldu ki, şanlı və şamlı hökumətimiz öz iş otağında oturub, xalqa xidmət etməli olan keçmiş nazir Erman Məmmədyarovu öz otağındaca oturduğu işlədə bilməyəcək qədər tükənib və iradəsizdir. Fürsət bu fürsət deyib, onun yerinə Mikail Cambarovdan sonra ikinci hər şey olub nazir olan Ceyhun Bayramov gətirilir. Deyəcəksiniz ki, heç hənanın yeridir. Birisi illərlə hesabatsız şəkildə də vəzifədə kiflənib qalar və xalqa hesabatsız olarsa, nəticəsi də 16 illik nazirin uğurluq milyonlarını dil bilməməsini bir kənara qoyaq, səs küylü 3-cə dənə diplomatik başarısını izləməməkdə görəcəyik. İllərə bölsək, 5 ilə bir uğur düşür. Adam bu qədər faydasız iş əmsalı ilə çalışıb. Dəyərli izləyicilər, dönürük deputat, daha doğrusu sus put at Ülvi Quliyevə. Büdcədən maaş alıb xalqa Ülvi hisslərlə xidmət etməli olan deputat Ülvi Quliyevin oğlu, biləsiniz ki, Londonda 5-ci evini aldı. Bəli, bəli, Bakıda deyil, tam da Londonda. Son günlərdə mətbuat yazdı ki, Ülvi Quliyevin oğlu Orxan Quluzadə Londonda 600 min funt sterlingə, yəni təxminən 1 milyon 300 min manata ev alıb. Özü də bu papanın gül balasının Londonda aldığı 5-ci evidir. Aylıq maaşı 3-5 min manat olan deputat Ülvi Quliyevin oğlunun evləri barədə məlumatı sənədləri ilə birlikdə tanınmış araşdırmaçı jurnalist Cavanşir Həsəmli qələmə almışdı. Jurnalist mətbuatında evin ünvanını da yazıb və ödənişin Quluzadənin təsisçisi olduğu şirkət tərəfindən yerinə yetirildiyini açıqlayıb.
Həsənli yazır ki, deputat oğlu iyunun 25-də İngiltərənin paytaxtında Avenue küçəsi 32 nömrə 12 8 P-yədəki evi almaq üçün 06 35 33 06 0009 saylı alqı-satqı müqaviləsi imzalayıb və iyulun 3-də anlaşmanın şərtlərinə əsasən 600 min funt sterling vəsaiti Ugano LTD vasitəsilə Hampshire Trust Bank PLC üzərindən ödəyib. Jurnalist həmçinin bildirir ki, bu ev Ülvi Quliyevin Londonda aldığı sadəcə 5-ci evdir. Uşaqda fərasətə bax, eysən. İnanırsınız. Bəlkə sonki deyil, hə? Əlbəttə onundur. Bunlar da inanıb. Hamını aldadı, bax. Uşaqda fərasətə bax. Maladəs sənə. Deputat oğlu Orxan Quluzadənin öz adına aldığı digər 4 ev isə bunlardır. London Squires Lane 124 ünvanında dəyəri 565 min funt sterlingə, yəni təxminən bizim pulla 1 milyon 200 min manata. London Salem Court Road 149 ünvanında, bunun da dəyəri 425 min funt sterlingə. London Salem Court Road 151 ünvanında 500 min funt sterlingə. London Barnet Miles Lane 20 ünvanında dəyəri 750 min funt sterlingə. Yeri gəlmişkən, jurnalist yazısında əlavə edib ki, Ülvi Quliyevin oğlu Ugano LTD-ni 2009-cu ildə Londonda təsis edib, şirkət ötən ilin iyul ayına dək Guano LTD adı ilə fəaliyyət göstərib. 2019-cu ildə maliyyət hesabatına əsasən şirkətinin aktivləri 1 milyon funt olub. Ümumilikdə, balaca oligarxın, yəni Orxanın 7 milyonluq pulu təkcə bax bu sadaladıqlarımız mülklərdədir. Atasının gül balası olan Orxan Quliyev, sən demə hələ 17-18 yaşlarında şirkət sahibiymiş. Bab balaca boyu var, dam dolusu toyu var, elə həm də pulu var. Məlumata görə hələ 2007-ci ildə şirkətə aid sənədlərdə qeyd olunur ki, İngiltərədəki Guano Limited qeydiyyat nömrəsi 06-35-33-06 olan 2017-ci ilin avqustun 28-də London Apartment 103 Astra House 23-25 Arklow Road ünvanında qeydiyyatdan keçib. Guano deyərkən lütfən ağlınız Çindəki Guanciaya getməsin, nə də futbolçu Lugano'ya. Adam elə belə adam deyil, o ancaq oliqarxların, super milyarderlərin bulunduğu London sevir. Təsisçisi balaca partizan, daha doğrusu oliqarx olan Bakı şəhəri Səməd Vurğun küçəsi 6 ünvanında qeydiyyatda olan 1989-cu il avqust təvəllüdlü olan Orxan Quluzadədir. Kiçimsənəcək iş deyil, atası al sənə bir şirkət deyib oğluna doğum günü hədiyyəsi edir. Ülvi Quliyev şirkəti idarə etmək üçün Londonda ona Əhməd Xan adlı ortaq da tapır. 3 il sonra o Əhmədi saf dışı eləyərək direktor vəzifəsindən kənarlaşdırır. Aramızda o məşhur sualda deyildiyi kimi Əhməd hardadır deyə soruşanlarınız olacaqsa cavabım Əhmədabadda olacaq. Biz isə Böyük Britaniyada qalmışdıq. Mülk üzərinə mülklər alan Cardiff Universitetində illik təhsili təbii ki 30 min funta qədər çatan 4 il ərzində təhsil alan və təhsilini başa vuran Orxan bu yetməz deyib daha 2 ildə London City Universitetində burada da təbii ki təhsil haqqı 13 min funtdan başlayıb 30 min funta qədər davam edən təhsil üzərinə təhsil alan Orxan universitetdə oxuduğu dönəmdə o təkcə şirkət sahibi deyildi, həm də Azərbaycan cəmiyyətinin buradakı təmsilçisi, universitetdəki karate klubunun rəhbəri və Zamin Bankın Londonda Caspian Money pul köçürməsi ilə məşğul olan təmsilçisi kimi də fəaliyyət göstərib. Orxan Quluzadə bu ilin yayında daha konkret desək, iyulun 24-də şirkətin adını dəyişdirərək Ugano Limited adlandırıb. Guano yaxud Ugano fərq etməz, lap bir də futbolçu Ugano olsun. Orxanın yaxın dostlarına şirkətin adının ailə üzvlərinin adlarını baş hərflə ifadə etdiyini də öz dilinə deyib. Şirkətin adını dəyişdirməzdən öncə isə, yəni bu ilin iyunun 20-sində Orxan biznesini böyütmək üçün Britaniyanın Hampshire Trust Bankından ciddi məbləğdə kredit də götürüb. Ülvi Quliyevin oğlu hələ ilin əvvəlində, daha dəqiqi fevral ayında İngiltərənin daha bir maliyyə şirkətindən Land Invest Security Trusts Limited-dən kredit də götürüb. İngiltərədəki və Azərbaycandakı biznesi ilə kifayətlənməyən Orxan Quluzadə 2013-cü ildən Guano LTD-nin fəaliyyətini Rusiya istiqamətinə də genişləndirməyə qərar verir və Sankt-Peterburqda Türkiyədən brendi olan Mado Cafe restoranlar şəbəkəsini oraya da daşımağa başlayır və sahəsi 300 kvadrat metr olan ilk restoranını şəhərin Nevsk prospekti 124 ünvanında
Bosnaya meydanı yanında açan Orxan o zaman işgüzar iş oğlanı kimi Delavoy Petarburg qəzetinə bildirmişdi ki, növbəti illərdə bu restoranın sayını daha da artıracaq, hətta onlarla olacaq. Qəzetin məlumatına görə, oliqarx deputatın oğlu təkcə bu restorana 700 min dollar vəsait yatırır. Mebellər, ərzaq, şirniyat bunlar Türkiyədən gətirilir. Tezliklə Orxan Peterburqun Suvorsk prospekti 17 ünvanında ikinci restoranla bağlı layihəsini də gerçəkləşdirir. Sən saydığını say, gör fələk nə sayır. Mado brendini Peterburqlara sevdirə bilməyən Orxanın üst-üstə 1 milyon dollardan baha başa gələn layihəsi 2015-ci ildə iflasa uğrayır. Paho Mado restoranları bağlanır. Onları Xaçu kebab restoranı əvəzləyir. Ata vəzifədədirsə, təbii ki, nə müflislik. Balaca oliqarx yenidən investisiya küçəsini açır. Bu dəfə Vosnaya meydanı və Suvorovsk prospekti 17 ünvanında Peterburqlara kebab təklif edir Orxan. Daha sonra isə şəbəkə kimi Xaçu kebab və Xaçu şaşlıq adı ilə Sankt-Peterburqun Zagorodny prospekti 12, Komsomol küçəsi 13, Marat küçəsi 10-12, Sadovaya 44, Bolşoya Puşkarskaya 27 ünvanlarında daha bir neçə restoranlar yayılaraq açılmağa başlayır. Bumerang verilişini izləyirsiniz. Orxan Quluzadə restoran biznesinə yanaşı Peterburqda növbəti yatım layihəsinə başvurur və 2018-ci ilin oktyabrında 10 min rubl nizamlama kapitalı ilə burada Neo Group LTD ticarət şirkətini qeydiyyatdan keçirir. Neo Group LTD. Lakin ötən ayın 18-də şirkətin bağlanması üçün Peterburqun vergilər idarəsinə müraciət edir təbii ki. Təkcə ölkə xaricində deyil, elə Azərbaycanda da Ülvi Quliyevin biznesini oğlu idarə edir. Mətbuatın yazdığına görə, Ülvi Quliyevin Bakıda və İsmailli'da biznes obyektləri, istirahət mərkəzləri var. Bakıda qala restoranı da bu ailəyə məxsusdur. Yasamal rayonunda iki supermarketlər də onlara məxsusdur. Üstəlik, fəaliyyəti dönəmində yaralı barmağı isladaraq bir dərdə dəva olmayan deputatın sən demə bir neçə apteki də var imiş. Maraq edənləriniz varsa deyim ki, Quliyevlərin bahalı avtomobilləri də var. Deyəcəksiniz ki, dünənki cocuq dünyanın o başında şirkətlərə sahibdir. Ancaq biz hələ avtomobil minməyiriz. Razıyam, haqlısız, qatılıram. Arzu Sayadoğlu'nun təqdimatında bu merang verilişini izləyirdiniz. Verilişimiz yekunlaşmaq üzrədir. Sonda bir daha sizdən xahiş edirəm ki, videonu bəyənərək bizə dəstək olun və kanala abunə olun. Təbii ki, öz fikirlərinizi yazmağı da unutmayın. Bu merangı izləyirdiniz. Kanal 13-in efirində daha maraqlı verilişlərimiz, proqramlarımız hələ qabaqdadır. Sağollaşma vaxtı gəldi. Sağlıqda deyil, sağlıqla qalın. Hələlik.